Seçim anına gələndə, yəni universitetdə müəllim fəaliyyətimi davam etdirən zaman artıq daxilimdə bir siyasətdə olmaq tələbi var idi. Və mən hesab edirəm ki, mənim birinci peşəm məhz siyasətdir. Günümün çox hissəsini o işə həsr edirəm, sərf edirəm. Və hesab edirəm ki, mənim müəllimlik peşəm, elmi fəaliyyətim sonra gəlir. Ona görə də həmin dönəmdə görüşür mənim seçimin edilməsində də daxili səsim, yəni siyasətdə olmaq tələbim üst gəlib və hesab edirdim ki, istehsalatda olaraq siyasətlə məşğul olmaq biraz mürəkkəb olar. Və hesab edirəm ki, bu illər keçdikdən sonra yanılmadığım qənaətindəyim. Tələbələr bu yürüdülən siyasət nəticəsində bir qədər siyasətdən uzaqdılar, apolitikdilər. Ancaq tələbələrin çox bir passionar keyfiyyətləri var ki, onlar müəllimin kimliyini dərhal araşdırmağa çalışırlar. Rüşvət alır-almır, ciddidir-ciddi deyil. Peşəsini bilir-bilmir, fənni tədrisində nəyə üstünlüyü verir kimi bir suallarla müraciət edirlər yuxarı kurs tələbələrinə. İndi isə biraz açıqdır hər bir şey, informasiya məkanı açıqdır. Həm sosial şəbəkələr mövcuddur, internet mövcuddur, çap mətbuatı zəif də olsa var, internet televiziyalar var. Bunlar hamısı müəllim haqqında, xüsusən mənə kimi siyasi fəaliyyətin içində olan müəllim haqqında informasiya toplamaq üçün çox yararlı olur. Və tələbələrimdən narazı deyiləm. Tələbələr, bilmirəm hansısa səbəbdən, hörmətlə yanaşırlar. Bu vaxta qədər hörmətsizlik edən tələbə qarşısında olmamışam heç vaxt. Praktikamda belə şeyə rast gəlməmişim. Təhsildə olan problemləri tələbənin xeyrinə həll etməyə çalışıram. Mənim üçün birinci tələbənin intizamıdır. İntizamlı tələbə yaxşı mütəxəssis, yaxşı həkim ola bilər. Əvvəl onu deyim ki, o barədə danışmadım. Bizim fənnimiz çox mürəkkəb fəndir, tədris etdiyimiz fənd. Bu, canlı orqanizmdə gedən kimyəvi prosesləri öyrənir və tədqiq edir. Bu fənni öyrənmək çox mürəkkəbdir, çox çətindir. Gələcək həkimin formalaşması üçün lazım olan 4 nəzəri fundamental fəndən biridir. Ona görə tələbələr biraz ehtiyatla yanaşırlar fənnin özünə və fənnin həqiqətən də çətinlikləri mövcuddur. Biz də çalışırıq onların gələcəkdə mütəxəssis kimi hazırlanmasında bu fənnin incəliklərini, fənnin onlara gələcəkdə vacib olacağını izah eləyik. Mən geniş çapda, geniş dünya görüşünə malik mütəxəssislərimizin olmasının tərəfindəyim və çalışıram öz nümunəmlə onları gələcək üçün cəmiyyətə faydalı insan kimi ötürməyə nail ola bilim. Mən az o işdə kiçik də olsa öz xidmətimi göstərə bilim. Bioloji kimyanı bilmədən yaxşı həkim olmaq mümkün deyil. Bu aksiomadır, çünki bioloji kimya fənni dünyada ən inkişaf edən elmlərdən biridir, elm sahələrindən biridir. Və bu günləri praktik təbabətdə, praktik səhiyyədə bioloji kimyəvi analizlərsiz xəstəliyin diaqnostikası mümkün deyil. Eyni zamanda diaqnostika mümkün deyilsə, deməli, müalicə mümkün deyil. Biz çalışırıq onun, yəni canlı orqanizmin daxilində baş verən proseslərin kimyəvi gedişatını tələbələrə tədris edir. Tələbə hələlik birinci, ikinci, üçüncü kurslarda hara gəldiyinin fərqində ola bilmir. Bəzən ona hansı fənnin daha çox, hansının daha az lazım olacağının fərqini duya bilmir. Bizim vəzifəmiz müəllim kimi onları düzgün istiqamətləndirməkdir, düzgün kökləməkdir və üzərlərində olan məsuliyyəti dərk elətdirməkdir. Mənim fikrimcə, səhiyyə sahəsində ilk atılacaq addım əhalinin bugünkü tələbatına cavab verən, bugünkü istəklərinə cavab verən tibbi sığortanın mükəmməl təşkilidir. Hələlik o sahədə işə başlayıblar və söz veriblər ki, gələn ildən bu sahə inkişaf etməyə başlayacaq və tibbi sığorta tətbiqi əhalinin normal müalicə almaq, müayinə olunmaq imkanlarını təmin edəcək. Ancaq hələlik mənim buna inanmazdı. O sahədə əldə elədiyim məlumatlar elə arxayın olmağa əsas vermir. Səhiyyə sahəsi bütövlükdə hökumətin tabiçiliyinə verilməlidir. Ayrı-ayrı oliqarxların, ayrı-ayrı şəxslərin nəzarətindən çıxarılmalıdır. Yericilik, qəyyumçuluq, nepotizm kimi məsələlər aradan qaldırılmalıdır. Tibb sahəsində olan elmi potensial yüksəldilməlidir. Burada formalizm aradan qaldırılmalıdır. Son illər təhsildə xeyli işlər görülməsinə təşəbbüs göstərilir. Mən bu prosesin içərisindəyəm və tibbi təhsil sahəsində olan tədris və maarif işinə diqqət yetirilir. Və hesab edirəm ki, əgər bu davamlı olacaqsa,
ixtisaslı olacaqsa və burada iradə olacaqsa, gələcəkdə həkimlərimizin səviyyəsinin yüksək olması müsbətdir. Mən tibb universitetində təhsilin səviyyəsinə qiymət vermişim. Bir rəqəm deyim ki, ötən il Almaniya Federativ Respublikasında Azərbaycan tibb universitetini bitirmiş tələbələrdən, keçmiş tələbələrdən, məzunlardan 100 nəfərdən artığı imtihan verərək fəaliyyət üçün sertifikat əldə edib. Bu, bizim tibb universitetinin təhsilin səviyyəsinin yüksəkliyindən xəbər verir. Hər halda bu tibbin içərisində olmaq mənim başqa tibdən əlaqəsi olmayan siyasətçilərdən bilgilərimi üstün hala gətirir. Mən demək olar ki, həkim və alim kontingenti arasında fəaliyyət göstərirəm. Bizim həkimlər, müəllim yoldaşlarımızın, kolleqalarımızın əksəriyyəti həkimlərdir və onların praktik fəaliyyəti də mövcuddur. Təbii ki, mən çalışıram imkanım daxilində bildiyim qədər insanların tibbi müayinəsi üçün, müalicəsi üçün istiqamət verim, öz əlaqələrimdən istifadə edib onları yönəltməyə çalışıram, onları istiqamətləndirməyə çalışıram, onların aldadılmamasına təşəbbüs göstərirəm. Çalışıram ki, profilaktik işlər görüm, xəstəliyə çox olmasın, amma ki, xəstəliyi olmaya bilmir. Olanda da Azərbaycanda kifayət qədər yüksək səviyyəli həkimlərimiz var ki, onları tanıdığım səbəbindən çalışıram, onların seçimində çaşmayım, yanılmayım. Bu məsələlərdə də iş yoldaşlarım mənə kömək eləyir, özüm bildiklərim də var bu sahədə. Mən Azərbaycan həkimlərindən kifayət qədər razıyam. Çox yaxşı məktəblər var Azərbaycanda müxtəlif sahələr üzrə. Yaxşı mütəxəssislərimiz var bütün sahələrdə. Ona görə də hesab eləyirəm ki, əgər insanlarımız, vətəndaşlarımız həmin həkimlərin ünvanını tanısa, həmin həkimlərə müraciət etmək imkanına malik olsalar, tez müalicə alırlar. Azərbaycanda bir sıra hallarda səhiyyədən narazılıq mütəxəssisi tanımamaqdan irəli gəlir. Və yağışdan sonra bu göbələk kimi artan özəl müəssisələr, tibbi müəssisələr bir növ kommersiya məqsədinə xidmət etdiyindən hələ orada həkim fəlsəfəsinin və etikasının hakim olmadığı səbəbindən bir sıralarda pasientlərimiz aldadılır. Çünki həmin müəssisələrin rəhbərləri oliqarxlardır, ölkəni talayan adamlardır bir çox hallarda. Büdcə uğurluğundan əldə etmiş və sayda hesabına tikilən biznes obyekti kimi baxılır tibb müəssisələrinə. Bunlar aradan qalxmayana qədər, proses oturuşmayana qədər, ölkədə səhiyyə sistemində bir aydınlıq yaranmayana qədər təbii ki, belə neqativ hallar olacaq. Bu, bütün dünyada var, təkcə Azərbaycanda deyil. Ancaq əgər xəstə, pasient həkimini düz seçərsə, istiqaməti düz müəyyən edə bilərsə, fırıldaqçılara rast olmazsa, o zaman Azərbaycanda bütün sahələr üzrə müalicə də almaq mümkündür, sağalmaq da mümkündür, mən buna əminəm. Mən təəssüf edirəm ki, Azərbaycan xalqının səhiyyə maarif səviyyəsi çox aşağıdır və yeri gəlmişkən onu da deyim ki, sizin sahə çox bir müqəddəs iş görür. Çünki Azərbaycanda əhalinin ənənəvi və qeyri-ənənəvi müalicə üsulları ilə maarifləndirmək lazımdır. Yeri gəlmişkən qeyri-ənənəvi təbiət təbabətinin də öyrənilməsi, onun da cəmiyyətə çatdırılması son dərəcə vacibdir. Çünki bu iki sahənin vəhdəti insanların sağlam yaşamasına, həyatlarını keyfiyyətli sürmələrinə təsir göstərə bilən kifayət qədər ciddi sahələrdir.